30 milyon Amerikalının görünmemiş şekilde işsizliğe göre muavinet için müracaat etmesinden sonra Şimali Kaliforniya'da Alameda dairesindeki Erzak Bankı ihtiyaçları karşılamaya başlayıb. Kartof, soğan, alma ve armut buzda saxlanan şeyler değil. Bunlar təzə-təzə yeyilməlidir. Bəzən biz hətta süt məmulatları da veririk. Çeşidin müxtəlif olması yaxşıdır. Adətən işə gəldiyimiz zaman artıq 40-50 maşın qapılarını açmağımızı gözləyir. Qaynar xəttə ərzaq yardımı üçün müraciət edənlərin sayı çox artıb. 1000%-dən yuxarıdır və biz gündə 100-200 zəng qəbul edirik. Gündəli müraciət edən insanların təxminən 50%-i bizə ilk dəfə müraciət edir. 50% of the people who are reaching out to us on a daily basis are reaching out to us for the very first time. Ərzaq bankları ehtiyacları ödəmək üçün səylərini artırıb. Maliyyələşdirmə ştatdan və özəl iyanələrdən gəlir. Keçən ay daha çox ərzaq paylamışıq. Əvvəlki illə müqayisədə 20% çox. Biz ucuz qiymətə böyük miqdarda ərzaq ala bilirik. Yəni az miqdarda iyanə də çox miqdarda ərzağa çevrilir. Burada müştəri ilə təmas olmur. Müştərilər asambillərində qala bilir. Qısa söhbət, qısa məlumat. Bütün ağır işi biz görürük. Yemək asambilləri özümüz yerləşdiririk və bu da çox sürətlidir. Beləliklə onlar buraya gəlib qısa bir zamanda yemək ala bilir. Onlara doğrudan da yaxşı ərzaq verilir və bu təhlükəsizdir. Adətən biz şərqi Oklanddakı az təminatlı ailələrə xidmət edərdik. İndi isə buraya müxtəlif təbəqəyə aid insanlar gəlir. Biz buraya ilk dəfə gələn bir çox insanla danışırıq. İşlərini itirən insanlar nə edəcəklərini bilmir. Və ərzaq bankları onların yolunu gözləyir. Keçmiş təcrübələrdən bilirik ki, evdə qalmaq kimi bənzər hallardan sonra bir çox insanın yenidən ayağa qalxması aylar, bəlkə də illər çəkə bilər. Bank işçilərinin bildirdiyinə görə yeganə bir şeyə ehtiyac var, o da ərzaq üçün maliyyə yardımıdır.